787 kişinin 76'sı henüz çocuktu. Ankara'da Türkiye Prezident Administrasiyasının Milli Kitabxanasında Xocalı soyqırımının 30-cu il dönümünə həsr olunmuş tədbir keçirildi. Tədbirdə Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov, Türkiyə Prezident Administrasiyasının Xarici Siyasət və Təhlükəsizlik Komitəsinin üzvü, Türkiyə-Azərbaycan Dostluq, Əməkdaşlıq və Həmrəylik Vəqfinin sədri Aygün Attar, Milli Məclisin deputatı Nizami Səfərov, Qalatasaray Universitetinin professoru, hüquqşünas Emre Öktəm və digər şəxslər çıxış edərək Xocalı soyqırımına beynəlxalq səviyyədə baxılmasının yollarını müzakirə etdilər. Çox əhəmiyyətli bir tədbir idi və tədbirdə də bu dilə gətirildi ki, ilk dəfədir 30 ildən sonra Xocalı soyqırımında ermənilərin vandal hərəkətləri, azərbaycanlıların kökünü kəsmək üçün həyata keçirdikləri cinayətlərə həm siyasət, yəni millət vəkilləri, həm hüquqçular, həm alimlər bir araya gəldilər və Avropa İnsan Haqları Məhkəməsinə baş vurma sürecini dəyərləndirdilər, hazırlıqlar danışıldı, bir sonraki adımda başvuru həyata keçiriləcək. Azərbaycan beynəlxalq arenada tək deyil. Azərbaycan xalqının yanında, Azərbaycan dövlətinin yanında Türk Cumhuriyyəti var. Türk xalqı var və şübhəsiz ki, bu sırada da biz bütün səyləri birləşdirməliyik. İstər hüquqi müstəvidə, istər siyasi müstəvidə. Müzakirələr zamanı bildirildi ki, Xocalı soyqırımının səbəbkarlarının cəzalandırılması üçün Avropa İnsan Hüquqları Məhkəməsinə təqdimat hazırlanır və bugün keçirilən tədbirdə həm hüquqşünaslar, həm də tarixçilər səyləri birləşdirməyin vacib olduğunu bir daha diqqətə çatdırdılar.